Hal-hazırda hörmətli tamaşaçılar, biz Nərimanov ərazisinin Dəlidağ küçəsindəyik. Burada gördüyünüz mənzərə ürək açan deyil. Yay vaxtı olmağına baxmayaraq konteynerlər dolu qalır. Görəsən bunlara niyə nəzarət olunmur? Antisanitar vəziyyət yaranır. Gəlin araşdıraq. Bu ərazidə hər gün eyni vəziyyətdir. Antisanitariya, üfunət sakinlərin haqlı narazılığına səbəb olur. Yığılıb qalır bununla bağlı sizlər sahibə götürək. Yığışdırılır vaxtı-vaxtında. Vətəndaşlar dəfələrlə müraciət etsələr də əlaqədar qurumlar zibillərin daşınmasını vaxtında təmin etmir. Mövzuya yenidən qayıdacağıq. Sevindil Akifoğlu, Bugün TV.